Allahın salamı olsun sizlərə, dəyərli izləyicilərim. Bir dənə gəl bura, Kərbəlayı. Gör hardayıq. Heydər Parkı, yenə də Targovu Center. Xırdalının Targovusundayım yenə bax. Təzə Bazar, Misir Parkı, Heydər Parkı. Zəhmət olmasa məni göstər, dəyərli izləyicilərimə çatdırın bunu. 4 otaq, 96 kvadrat, kupçalı bu ərazidə sizə bir mənzil təqdim edirəm. Özü nə mənzil? Gəl bura qardaşım. Gəl. Yenə də deyirəm, Allah arzusunda olan hər bir kəsə belə bir gözəl ev qismət eləsin. Evimiz 4-3-dən 4-ə düzəlməli, 4 otaqlı, kupçalı. Bura mənzilimizin yataq otağı da, skvaznoy mənzildir. Deməli, yataq otağından da, qonaq otağından da balkona çıxışımız var. Bax, hər bir şeylə təchiz olunub. Özü təmirdən sonra da yaşayış olmayıb. Belə deyək də, sıfır proyekt. Bura koridorumuzdur bizim hol. Və koridordur, hamam sanuzeldir, istipoldur. Hamam sanuzel də ayrı-ayrıdır. Bura bizim hamamımız, dəyərli izləyicilərim mənim. Üzr istəyirəm. Bura hamamdır, ora sanuzeldir. Və keçək qonaq otağını göstərim. Bax, qonaq otağı da belə qəşəng lüstrlə bəzədilib. Burada bizim qonaq otağımızdır. Qonaq otağından da bir dənə qardaşım, gəl bir dənə buranı da göstərim. İkinci balkonumuzu da göstərim, bax. Özə şəbəkə pəncərə ilə düzəlib. Bax. Gör hara baxsan qardaşım, bax. Misir Parkı, Təzə Bazar. O da həyətimizdir. Gəl bura. Bax, buradan keçdin. Belə bir geniş, gözəl, belə bir mətbəximiz var. Burada istipoldur. Onu da nəzərinizə çatdırım təkrarən. Mənzilimiz 96 kvadratdır. 3 otaqdan 4 otağı düzəlmədir. Deməli, göstərdim sizin üçün ikinci otağımızı. Gəl bura bir dənə üçüncü otağımızı göstərim. Burada bizim belə bir xudmani üçüncü otağımızdır. Və burada da növbəti bir körpə balalarımız üçün nəzərdə tutulmuş növbəti bir dördüncü otağımızdır. Allah alana da xeyir versin, satana da versin, xeyir versin inşallah. Bu mənzilimizin bugünkü gündə start qiyməti 155 min manatdır. Kupçalı, ipotekaya yararlı. Qardaş, mərkəzdə, mərtəbəsi əla, 4 otaq, full təmir. Allah alana da xeyir versin, satana da xeyir versin. Təkrarən 114 əmlak olaraq hər birinizin xidmətindəyik. Siz də əmlakınızı satmaq istəyirsə tez bir şəkildə 114 əmlaka müraciət edə bilərsiniz. Allahın amanında olun. Sağ olun.